Salam, hər vaxtınız xeyir. Mən Səlbə Nəzərova sizə avqust ayının 24-ünə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu, əsasən yağmursuz hava gözlənilir. Cənub-şərq küləyi əsəcək. Temperatur Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti isə 25-27 dərəcə olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 34-38 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava olacaq, lakin gecə və səhər bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Ara bir güclənən şərq küləyi əsəcək. Hava gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Qərb bölgəsində də əsasən yağmursuz hava müşahidə olunacaq. Gecə və səhər saatlarında duman gözlənilir. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz hava gözlənilir. Gecə və səhər duman olacaq. Ara bir güclənən şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 33-38 dərəcə isti olacaq. Cənub bölgəmizdə də eyni, əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gecə və səhər dağlarda duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-22, gündüz 30-35 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq. Gecə və səhər saatlarında duman müşahidə olunacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Hava gecə 16-21, gündüz 30-35 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Hava dəyişkəndir. Əsas əhvalınız yaxşı olsun.